Bizim studiyamızda da çox istedadlı, yaşının çox gənc olmasına baxmayaraq, əldə elədiyi uğurlarla fərqlənən, bizim çox istedadlı, çox innovativ bir gəncimiz studiyamızdadır. Vaxt itirmədən onunla həm söhbət olmaq istəyirik. Və onun da uğur hekayəsini sizinlə bölüşmək istəyirik. Həsən Quliyev buradadır, dostlar. Azastro startupının təsisçisi və icraçı direktoru. Düzdür, son aylarda, son 1-2 il ərzində onun haqqında kütləvi informasiya vasitələrində çox yazılır, haqqında çox danışılır. Əgər siz tanımırsınızsa, o zaman ekranı yaxın əyləşin. Çünki bu yaşdakı bu uğurları sizi də təəccübləndirəcək. Həsən, xoş gəldiniz. Mütləq tanımaq lazımdır. Xoş gördük hər birinizi. Sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun, yaxşıyam. Siz nəsiniz? Təşəkkür edirik. Həsənin hələ bir neçə gün sonra 15 yaşı tamam olacaq, amma siz onun uğurlarının yaşını bilmək istəyirsinizsə, dediyimiz kimi diqqətiniz bizdə olsun. Həsən, elə bax, bu məqamdan yola çıxaraq soruşmaq, xəbər almaq istəyirik. Bu qədər kiçik yaşda əldə etdiyiniz bu böyük uğurların sirri nədədir? Zəhmət, əmək, ailə, nə? Əslində düşünürəm ki, İnsanların uğur qazanmasında bir sir yoxdur. Əslində, bütün sir tam olaraq bizim elə gördüyümüz o çərçivənin içərisindədir. Bir, nə var o çərçivənin içərisində? Bir maliyyət qazanmağın, həyatda müəyyən bir yerə çatmağın məncə əsas belə deyək də, tələb olunan şey çox çalışmaq, məqsəd yönlü olmaq ki, mən müəyyən bir hədəfə çatmaq istəyirəm və mənim bu hədəfə çatmaq üçün qarşıma müəyyən kiçik hədəflər qoyuram. Və bu kiçik hədəflər böyük olmamalıdır, həmin böyük hədəfə çatmaq üçün qoyulan kiçik nöqtələr olmalıdır. Artıq bunu insan öz üzərində, belə desək, bir vizyon inşa edəndə öz xarakterində artıq ona çatmaq insana daha da zövq verir, həz verir və insan həmin hədəfə doğru getdikdə yorulmur çalışmaq. İlk kiçik hədəfləriniz hansılarıydı? Məsələn, ilk kiçik hədəfim çox belə primitiv raketlər hazırlayırdım, məsələn, butulkalardan, plastik butulkalardan. Yəni, heç baxanda... Neçə yaşınız var idi onda? 13 yaşım var idi, 12 yaşım var idi. Yəni, indi baxsam, görərəm ki, yəni, onun uçması qeyri-mümkündür, amma mən ona inanırdım ki, o uçacaq. Amma ondan sonra yavaş-yavaş daha da təkmilləşəndə, daha da yeni biliklər əldə eləyəndə, ən çox da mənim bu fəaliyyətlərə daha da intensivləşmə dövrüm pandemiyadan sonra oldu. Yəni bütün fürsət yarandı sizə. Bəli, bəli. Yəni asuda vaxtdan daha da çoxaldı. Həmçinin bu pandemiya dövründə dünyanın bir çox top universitetləri öz onlayn kurslarını, öz platformalarını insanlara pulsuz hala gətirdilər və mən də bundan yararlanaraq müxtəlif növ, məsələn, bizneslə bağlı, sahibkarlıqla bağlı təlimlər bitirdim. Hansı ki bunlara Google şirkətinin sertifikasiyaları aiddir, marketinqlə bağlı. AI Business School var, King's College London var, ABŞ universitetləri var ki, onların öz rəqəmsal saytlarında kurslardan yararlanmaq mümkündür. Həmçinin də keçən il ölkəmizdə İnovasiya Agentliyinin keçirdiyi 4 aylıq bir sahibkarlıq məktəbinin məzunu oldum. Yəni, bu da mənə həqiqətən çox şey qatdı, çünki intensiv olaraq öyrənirdik ki, necə olmalı, çünki mən daha nəzəri biliklərə, teorik biliklərə malik idim həmin vaxt, amma artıq daha praktiki biliklər əldə etməyə başladım. Həsən, necə düşünürsünüz? Ətrafınızda olan dostlarınıza, həmyaşıdlarınıza təsir eləmək gücünüz var? Yəni, sizdən ilhamlanan, sizin yolunuzla getmək istəyən dostlar var? Var, bəli. Mən tövsiyə edirəm onlara ki, məndən ilhamlanmayayım, mənim də ilhamlandığım insanlardan ilhamlana bilərsiniz. Məsələn, hal-hazırda dünyada hamı tanıyır demək var ki, Elon Musk, məsələn, dünyada öz vizyonal fikirləri ilə insanların yəni, çox vaxt kiçik bir şeyi belə etməyə qorxduğu, çəkindiyi, risk almaqdan çəkindiyi bir dövrdə çox böyük hədəflər üzərində işləmiş və hal-hazırda dünyada çox sayılıb seçilən şirkətlərin hal-hazırda sahibidir. Məsələn, Tesla, elektromobillərin məsələn, hal-hazırda əsas memarlarından biridir. Bizim səmadan o tərəfə, yəni kosmos olan bizim səyahətimizin, bizim fətimizin əsas aparıcılarından biri də məsələn Elon Musk'dır ki, heç biz yeri gələndə heç bundan 10 il əvvələ kimi, 100 il əvvələ kimi heç düşünməzdik ki, nə vaxtsa biz xarici qalaktikaları, xarici planetləri öyrənib onu araşdıra bilərik. Biz oturduğumuz yerdən başqa bir planetdəki müəyyən bir krateranı müşahidə edə bilərik. Biz bunu düşünməyimiz qeyri-mümkün idi, çünki şəraitlər eyni cür deyildi. Bizim əl çatanlığımızın olduğu informasiya resursları eyni deyildi, amma artıq informasiya əsridir. Biz istədiyimiz zaman, istədiyimiz məlumata çata bilirik. Əlimizdə rəqəmsal telefonlar var.
notebooklar var, televizorlar var. Yəni bütün xəbərlər, məlumatlar. Məsələn, mən burada oturduğum yerdən ABŞ-da, yəni buradan görün minlərlə kilometr uzaqda olan bir materikdə hansısa bir universitetin keçirdiyi dərsi mən canlı olaraq qoşulub dinləyə bilirəm məsələn. Necə ki dediniz ki, elə pandemiya vaxtı siz faydalandınız. Məsələn, MIT Universiteti var, Massachusetts Texnologiya Universiteti və onlar Open Courseware adlı bir kanal açıblar YouTube-dan və orada onların leksiyaları məsələn dinləmək olur, universitet leksiyaları. Onlar da çox maraqlı belə çəkdi, məlumatlar bölüşürlər. Həm texniki məlumatlar, texniki savadlar. Yəni demək istədiyim odur ki, artıq indiki dövrdə insanların, gənclərin yetişməsi üçün kifayət qədər fürsətlər var. Sadəcə bu fürsətlərdən insan hər biri özünə faydalı olanı aşkar eləməlidir və həmin resursun üzərində artıq işləməyə başlamalıdır və onu dəyərləndirmək lazımdır. Bəli, bayaq hətta Azər çox üzr istəyirəm. Biz sağlamlıq haqqında sujet verəndə Həsən söylədi ki, bununla bağlı bizim də layihəmiz var. Bizim pualarımız gələcəkdə ucqar dağ kəndlərimizə sağlamlıq ləvazimatlarını çatdıra bilər. Allah göstərməsin, hər hansı bir hadisə baş verəndə ki, adi qaydada ora əl çatan deyil getmək, o pualar vasitəsilə ora getmək mümkün olacaq. Yardım eləmək mümkün olacaq. Belə ümumi danışırıq, amma istəyirəm ideyalar var, konkret həm olaraq, keçirilən layihələr var. Biz sizi təqdim edəndə deyirik ki, Azastro startupının təsisçisi. Bu startupın faydalılığı nədən ibarətdir? Məqsədi, məramı nədir? Bir də bilirik ki, İstiqbal 1, 2 və Atilay adlı sualtı drone layihələri hazırlamışsınız. Və ümumi bugünə qədər işlədiyiniz işlərlə bağlı kiçik bir məlumat verin və onların faydalılığı ilə bağlı da bəhs edin, lütfən. Tamam, təşəkkür edirəm. Azastro texnologiyaları, belə deyək, startapı Azərbaycanda pilotsuz uçuş aparatlarının hazırlanması və inkişafı üzərində çalışır. Biz pilotsuz uçuş aparatları 2020-ci ilin belə deyək, sentyabrından bəri bu müharibə dövründən tanıyıq, 44 günlük müharibədən daha çox tanış olmuşuq və tam anlamışıq ki, pualar nəyə qadirdilər. Sırf orada bizim yararsala qoyduğumuz texnikalar, vasitələr buna çox əyani bir sübutdur ki, yəni, əslində çox böyük ölçüdə olmayan bir cihaz, milyonlarla qiyməti olan tanklar, zirəhli belə deyək də, texnikalardan daha böyük bir qüvvəyə malikdir. Artıq bu da bizdə daha şəffaf bir təsəvvür yaradır ki, yəni bir şeyin nə qədər ağır olması, nə qədər belə vahiməli görsənmək o demək deyil ki, o onun həll edici olması qənaətinə gəlmir. Ən əsası onun texnologiyasıdır, onun içərisində olan bir beyindir, yəni süni bir beyindir ki, onu bizim təsəvvür belə etməyəcəyimiz yerlərə biz apara bilirik. Məsələn, müharibədən biz onu tanıyırıq, amma dünyada müxtəlif sahələrdə istifadə olunur. Ağıllı şəhər və kəndlərdə ki, biz də hazırda Azastro olaraq işğaldan azad olunmuş ərazilərdə Ağıllı şəhər və kənd konsepsiyaları ki, cənab prezidentin imzaladığı sərəncamlarda da bununla bağlı işlər görülür və artıq Ağdamda, Zəngilanda artıq biz görə bilirik foto şəkillərini, ağıllı evlərin və s. Yəni bu cəhətdən pualarda, dronlarda, məsələn, trafik idarə etməsi. Bizim Bakıda ən çox bizim əziyyət çəkdiyimiz məsələlərdən biri tıxacın çox böyük, yəni çox sıx olmasıdır. Əslində bunun həlli düzgün şəhər salmadadır. Bu şəhər salmada da daha monitoring qabiliyyəti yüksək olan texnikalar lazımdır ki, bunlar da, məsələn, dronlar buna bir misaldır ki, hal-hazırda dünyanın bir çox inkişaf etmiş ölkələrində bundan istifadə olunur və trafik beləcə tənzimlənir və bununla da insanların gündəlik nəqliyyatında və s. problem yaranmır. Tıxacıları aradan qaldıracaqsınız. Bəli, yəni bunlar potensial olaraq istifadə sahələridir. Məsələn, bundan əlavə bizim ən çox üstünə düşdüyümüz məsələ ictimai təhlükəsizlikdir ki, biz torpaqlarımızı azad etmişik, amma ölkəmizdə problemlər var, qlobal problemlərdən Azərbaycanın üzərinə düşənlər var. Hansı ki, bunlar narkotik problemidir ki, Azərbaycana müxtəlif yollarla, qonşu ölkələrdən və su yolu ilə təəssüf ki, narkotik vasitələr keçirilir, bunun trafiki reallaşdırılır. Bunun qarşısını almaq üçün nə kimi ideyalar var? Məsələn, bununla bağlı bizim araşdırmamız olmuşdu və təhlükəsizlik cəhətdən bizim sərhəddə bir çox zaman biz xəbərlərdə görürük ki, bizim sərhədçilərimizdən sərhəd pozucular arasında atışmalar baş verir və burada çox təəssüf ki, bizim qəhrəman sərhədçilərimiz də yaralana bilirlər. Ona görə həm bizim öz sərhədçilərimizin, hərbçilərimizin həyat riskini azaltmaq, həmçinin də həmin o narkotik ticarətinin bir maniyə
bir mani olmaq üçün onun trafikinə bizim pualarına, məsələn, əsasən monitor və müşahidə missiyaları reallaşdırılacaq. Hansı ki, sərhədyanı ərazilərdə bu patrul ek deyirik biz buna, yəni patrul missiyası görərək həmin ərazilərdən müəyyən saatlar ərzində artıq orada tam olaraq asayişin təmin olunduğunu belə desək, tam təmin edən bir cihazdır ki, hər hansı bir təhlükə və yaxud da bir cəhd olduğu zaman artıq birbaşa sərhəd keçid məntəqəsinə və yaxud da sərhəd postlarına məlumat ötürülür ki, hansı koordinatda sərhəd postlar, məsələn, kesməyə çalışırlar, onların yükləri varsa bunlar nələrdir, məsələn, bu silahlar ola bilər, hansısa bir ölçüsünü təmin edə bilər ki, artıq bizim sərhədçilərimiz də ona uyğun olaraq bir briqada ilə ora gedə bilərlər. Siz bütün bu ideyaları layihələşdirirsiniz, amma bunların gerçəkləşməsi üçün hansı addımlar atırsınız və yaxud da bütün bu danışdıqlarınızın, sizin ideyalarınızın, sizin beyninizin məhsulu olan ideyaların reallaşması hazırda neçə faizdir və bunların istiqamətində, həlli istiqamətində hansı addımlar atılır? Biz onların bəhrəsini nə vaxt, necə görəcəyik? Aha, məlumat üçün bildirmək istəyirəm ki, bizim ilk öncə prototiplərimiz var, yəni istiqbal layihəsi. Layihəsinin biz ilk uçuşunu, yəni ilk prototipinin uçuşunu keçən il yayda etmişdik, iyun ayında. Və ondan sonra 2020-ci ilin oktyabr ayında ikinci prototipimiz oldu. Və biz ikinci prototipimizdə tam olaraq istədiyimizə çatdıq. Yəni, İstiqbal 2 adlandırdığınızdan söhbət edin. Bəli, İstiqbal Minipua ikinci prototipi biz adlandırırıq. Yəni, burada biz kamera tam olaraq net bir görüntü götürə bilir və bu görüntü əsasından da biz bizə lazım olan missiyaların demək olar ki, hamısını reallaşdıra bilirik. Bunlar sualtı dronlardır, eləmi? Bunlar havadan uçan dronlardır. Havada uçur. Atilay səhv etmirəmsə, eləmi? Yox, bizim sualtı dron layihəsi hazırda dayandırılıb. Əsasən, biz fokusumuzu yönləndirmişik tam olaraq istiqbala. Atilay üçün hazırda bizim daha çox R&D deyir, yəni araşdırma və tədqiqat proseslərimiz davam edir ki, biz bu texnologiyanı tam olaraq anladıqdan sonra bununla bağlı işlər görməyə başlayacaq. Amma əsasən istiqballa bağlı, məsələn, bizim hal-hazırda hazırlaşdığımız sərgilər var, hansı ki bunlardan biri Texnofestdir ki, 2022-ci ildə Azərbaycanda Bakıda keçiriləcək və bizim orada sərgidə stendimiz olacaq və məhsulumuzu nümayiş etdirəcəyik. Və orada bizim olacağımız platforma Takeoff Beynəlxalq Startup Summit-idir ki, biz orada bu məhsulumuzun, yəni ikinci prototipdən sonra artıq daha yekun məhsulumuzu təqdim etməyə hazırlaşırıq. Artıq bununla bağlı da bizim komandamız, texnik komandamız öz işlərinə... Uğur olsun, uğur olsun. Həm də bütün tamaşaçılar belə deyir indi efir önündə. Sizin pualar müdafiə sənayesində istifadə sferaları var. Bir də mülki sferada da istifadə olunacaq təbii ki. Uğur olsun və Azərbaycanın gələcək Səlçuq bayraqları deyirlər haqqınızda. Hətta Səlçuq bayraqlarla səhv eləməmsə şəxsi görüşünüz də olub. Bəli, bəli. Nə danışdınız, nə bölüşdünüz? Demək, bizim onlarla görüşümüz Texnofestin Azərbaycanda mətbuat konferansında olmuşdu ki, biz də dəvət olmuşduq ora. Orada əsasən Baykar şirkətinin CEO-su, yəni icraçı direktoru Haluk Bayraktarla görüşümüz oldu. Səlçuq Bayraktarın qardaşıdır. Hazırda foto şəkildə görürük. Bəli, bu Səlçuq Bayraktardır və Haluk Bayraktarla da görüşümüz olub. Həqiqətən, biraz yorulmuşdu, biraz media çox müsahibələr və s. götürürdü. Ona görə çox bir kommunikasiyamız ola bilməli Səlçuq Bayraktarın, amma həmin şirkətin icraçı direktoru Haluk Bayraktar, yəni Səlçuq Bayraktarın böyük qardaşı ilə bir ünsiyyətimiz, diyalogumuz oldu. O da həqiqətən özü də vurğuladı ki, Azərbaycanda indi bu müharibədən sonra da çox vacibdir ki, bu texnologiya sferası inkişaf etsin və təhcə təhlükəsizlik, ərazi bütövlüyünün qorunması cəhətdən yox, həmçinin mülki sferadan da ölkənin iqtisadiyyatı və ixracat potensialı cəhətdən də bunlar inkişaf elətdirilsin. Yəni, bu cəhətdən həqiqətən çox məhsuldar bir konferans oldu ki, biz orada həqiqətən çox dərin düşüncəli insanlarla tanış olub, özümüzə də, öz fəaliyyətimizə də çox böyük qatqılar verə bildik və həmçinin indi Türkiyə ilə çox geniş əlaqələrimiz davam etməkdədir. Həsən, bir də sonda bir məsələni də sizdən xəbər almaq istəyirik və bu istiqamətdə sizin də fikirlərinizi öyrənmək istəyirik. Necə düşünürsünüz? Bax, elə özünüz də son cavabda vurğu etdiniz bu texnoloji dünya ilə bağlı filan. Yaxın 10-15 ilin texnoloji dünyasını necə görürsünüz, necə təsəvvür edirsiniz? Proqnozlarınız nə deyir sizə? Proqnozlardan çox şey demək olar, amma biz indi əslində texnoloji gələcək bir növ bizim fantaziyalarımız, yəni yuxumuzda gördüyümüz hər şey demək olar ki, bu texnologiya sferasında reallığa qovuşur.
Məsələn, biz bildiyimiz kimi bir çox bizim şənliklər və s. bu sosial tədbirləri biz fiziki olaraq keçirməyə öyrəşmişik. Amma artıq metavers var, meta dünya var və bu süni reallıq dünyasında insanlar öz ad günlərini keçirirlər. Yo, pandemiya bizə alışdırır yavaş-yavaş, alışdırdı. Hətta belə virtual toylar filan da oldu. Ənənəmiz yarandı. Hətta bu il bizim Elektron Hökumətin İnkişaf Mərkəzində Novruz şənliyində online bir mərasim kimi keçirdilər. Yəni, həqiqətən gələcək proqnozlar, yəni gələcək olaraq biz texnoloji sferanı görə bilərik ki, artıq avtomobillər və s. karbon emissiyası çox istifadə edən cihazlar artıq aradan qalxacaq və tamamilə ekologiya ilə birlikdə inteqrasiya olunmuş texnologiyalar olacaq. Çünki biz insanlar olaraq təbiətin bir hissəsiyik və bizim hazırladığımız texnologiyalar təəssüf ki, təbiətə zərər vurur və ümumiyyətlə dünyada bildiyiniz kimi qlobal iqlim dəyişikliyi məsələsi çox böyük bir əsas bir mövzudur. Və bu cəhətdən hazırda dünyanın bir çox şirkətləri, məsələn Toyota'dır, hazırda ölkəmizdə çox gördüyümüz məsələn Prius avtomobilləri tam olaraq hibrid məsələn üsulla çalışırlar. Yəni ekologiya ilə zərər vurmayan, karbon emissiyasını azaldan. Həsən, əsas yəni bunlar gələcək dövrdə daha da azalacaq və daha yaşıl texnologiyalar olacaq gələcəkdə. Əsas odur ki, o gələcəyin içində siz varsınız. Sizin kimi bizim uğurlu gəncimiz var. Əgər fikir verdisə diqqətlə və çox böyük bir alqış hissi ilə sizə baxırdıq, dinləyirdik sizi. Uğurlarınız bol olsun, yolunuz açıq olsun, işıqlı olsun. Zənnimiz ki, bu dəqiqə sizə baxan bütün tamaşaçılarımız sizinlə qürur duydular və sizə ürəkdən uğur arzuladılar. Tanrı sizi qorusun. Çox işıqlı gənclərimizdən olan 15 yaşlı Həsən Quliyev, Azastro Startup'ının təsisçisi və icraçı direktoru, bir çox layihələrin müəllifi, uğurlu texnoloji layihələrin müəllifi bizim bu səhər qonağımız idi. Belə ilə uğurlu gənclərimizdən birinin ifası ilə efirimizi tamamlayırıq. O, əziz dostlar, növbəti ayda Avropanın ən böyük musiqi yarışmasında Azərbaycanın səsi olacaq. Və hamıya Fade to Black deyəcək Nadir Rüstəmlinin ifası ilə və ona uğurlar arzusu ilə biz bitiririk. Allaha əmanət olun, hər şey könlünüzcə olsun.